بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. فجاءته إحداهن تمشي على استحياء قالت إن أبي يدعوك ليجزيك أجر ما سقيت لنا. فلما جاءه وقص عليه القصاص قال لا تخف نجوت من القوم الظالمين. Bu iki dənə xanım ki, oxudu keçən söhbətdə ki, Şüeyb peyğəmbərin qızı idi. Evə getdikdə Şüeyb peyğəmbər gördü ki, bunlar vaxtından tez gəldilər. Həmişə yubanırlar. Həzrəti Şüeyb maraqlandı ki, xeyr ola, nəcə bugün tez gəlmişsiniz. Bunlar əhvalatı danışdılar və əhvalatı danışandan sonra Şüeyb peyğəmbər qızlarının birini yolladı onun dalıyca ki, ged o oğlanı çağır gəlsin və biz onu zəhmətlərinə görə mükafatlandırıq. Allah Taala bu cürünə bəyan eləyir bu əhvalatı ki, fəcaətuhu ihdahunnə təmşi ələstəxya. O iki dənə xanımlardan biri gəldi, özü də ki, həyalı yol yerişi ilə, çox həyalı və iffətli hərəkətlərlə gəldi quyunun kənarına və həmin o oğlan Həzrəti Musanı tapdı. Həzrəti Musaya dedi ki, innə əbi yəd'uk liyəcziyəkə əcrə masəqəyt ələnə. Atam səni dəvət eləyir heyvanatımıza su verməyi və xatir. Allah-u Teala istəyir səni mükafatlandırsın. Allah-u Teala sənin bu zəhmətvi dəyərləndirmək istəyir. Hədislərdən nəql olunur ki, qabağa düşən Həzrəti Musa oldu. Həzrəti Musa düşdü qabağa və o xanıma dedi ki, sən gəl mənim dalımcan və hayana dönmək lazımdırsa, yol hayanıdırsa, sən mənə arxadan yol göstərkinən və hədisdə nəql olunur ki, bu xanım hətta sözlə də deməkdir. Hayana dönmək lazım idisə, o istiqamata daş atdı. Naməhrəm arasında artıq əsli söhbət olmasın. Fələmma caəhu. Elə ki, Həzrəti Musa deyil, gəldi, Şüeyb peyğəmbərin yanına çatdı və salamlaşdı, evə daxil oldu, salam verdi Həzrəti Musaya, əyləşdi və Həzrəti Musa bunun əhvalatından xəbər aldı ki, sən kimsən? Haqdan gəlmişsən? Allah-u Teala bəyan edir ki, və qəssə əleyhil qəsəs. Həzrəti Musa bir dənə başına gələn əhvalatları Həzrəti Şüeyb peyğəmbərə danışdı. Həzrəti Şüeyb cavabında buyurdu ki, la təxəf, sən də artıq qorxma. Nəcəvutə minəl qəvmi zalimin. Sən həqiqətən də zalim tayfadan nicat tapdın. Sən tamamilə əminəman bir vilayətdəsən, əminəman bir evdəsən, Allah Taala həqiqətən də sənin o istədiyin duanı qəbul eləyib və sənə nicat verdi. Bu ayədə həqiqətən də çox diqqət olunmalı mətləblər bəyan eləyib və mesaj olaraq bizim üçün yollayıb. Birinci, bu məsələyə diqqətimizi yönəltməliyik ki, bir dənə yaxşı əməl, bir dənə gözəl, minnətsiz, təmənnasız əməl insanın həyatında olduqca böyük dəyişikliklərə səbəb ola bilər. Həzrəti Musa peyğəmbər o xanımları gördükdə, ki, dayanıblar bir kənarda, heç bir minnət, heç bir umacağı olmadan o xanımlardan yalnız Allahı xatir, yalnız öz vəzifəsi, insani və əqidə vəzifəsi olaraq, dini vəzifəsi olaraq tam Allahı xatir, heç kimdən heç bir çoxsaq ol belə, gözləmədən, intizarı olmadan o xanımları getdi, xidmət elədi, köməklik elədi və öz elədiyi əməlinin nəticəsini Allah Taala'dan istədi ki, keçən ayədə oxudu. Allah Taala onun bu bir dənə əməlini elə mükafatlandırdı, elə qiymətləndirdi ki, buna vardı Şüeyb peyğəmbərin evində məskunlaşdırdı. Öz vəlisi, öz peyğəmbərinin evində bunu məskunlaşdırdı və onu qonaq elədi, onu qiymətləndirdi də. Yaxşı əməl insan diqqət eləməlidir və bilməlidir ki, Allaha xatir olan yaxşı əməl heç vaxt itməz və heç vaxt cavabsız qalmaz. Mütləqdir ki, o qiymətləndiriləcək, mütləqdir ki, Allah Taala tərəfindən onun mükafatı, onun olduqca çox böyük bir məsələdir ki, Həzrəti Musanın həyatı bu əhvalatdan sonra tamamilə dəyişdi. O iki dənə xanımın heyvanatını suvarandan sonra Həzrəti Musanın tamamilə vəziyyəti dəyişdi və o hal kimi xov içində, təşviş içində idi, tamamilə o xovi, təşvişi əmnəmanlıqla əvəz oldu. Allah-u Teala onun mükafatlandırdı bu cürdən. Və digər bir mətləb də
bu məsələdə var. O da budur ki, bizə olunan yaxşılığı heç vaxt cavabsız qoymayır. Həzrəti Şüeyb Peyğəmbərin heyvanatına və qızlarına xidmət elədi və heç bir umacağı da olmadı, heç bir intizarı da yox, olmadı. Amma Həzrəti Şüeyb Peyğəmbər deyir, yox, o bizə yaxşılıq eləyib. Biz onun yaxşılığının xəcalətindən çıxmalıyıq, biz ona cavabsız qoymamalıyıq. İnsan bu düşüncə ilə və bu ruhiyyə ilə çalışmalıdır özünü kökləyə ki, mənə olunan hər bir yaxşılığı mən gücüm çatan qədər dəyərləndirim. Və bu məsələdə bizim gözümüzdən yayınmamalıdır ki, valideyn övladlarının üzərində nə qədənə ciddi olmalıdır. Övladlarının əməlində nə qədənə nəzarəti olmalıdır. Həzrəti Şüeyb Peyğəmbər gördü ki, qızlar bu gün tez gəlib, dərhal maraqlanır ki, nə baş verdi? Axı siz həmişə gec gəlirdiniz, həmişə filan saatdə gəlirdiniz, amma bu günləri tez gəlmişsiniz. Sizin bu gün tez gəlməyinizə nə səbəb oldu? Valideyn övladlarının üçün görə nə qədər nəzarəti ciddi olmalıdır ki, valideyn övladlarını tez gələndə də, gec gələndə də daima nəzarətdə saxlamalıdır ki, niyə gecikmisən, niyə gəlmədin, haradaydın? Və yaxud da tez gəldin həmişəkindən, niyə bu gün tez gəlin, olmaya həmişə səhvlər, xətalar olub və bu gün hələ qaydası ilə gəlmişsən, biz bu vaxtda isə niyə belə gəlmirdin? Xanımlar və qız uşaqları atanın vəzifəsini icra eləyirlər, amma eyni halda da atanın nəzarəti də onların üstündədir. Yəni, ata yaşlanıb, qocalıb, öz gücü çatmır deyə, o demək deyir ki, nəzarətdən də kənarda qalmalıdırlar, tam ixtiyar oğul uşağın əlində olmalıdır. Yox, oğul uşaq vəzifələrinə əməl eləyir, amma nəzarət, idarəçilik elə atanın əlindədir. Ata dərhal uşaqların hərəkətlərindən, əməllərindən maraqlanır. Ayədə deyilən bu cümlə haqqındadır ki, Allah Taala buyurdu ki, təmşi ələstəhya. Həzrəti Şüeybin qızı gəldi Musanın dalıyca, amma necə gəldi? Deyir, ələstəhya, çox fəvqəladə həya və iffətlə, utana-utana belə deyək, iffətini qoruya-qoruya ki, Həzrəti Musa cavan oğlandı, mən indi bunun dalıyacan gəlirəm, ne cürünə biz ünsiyyətimiz və münasibə və mən atanın sözünü bu cavan oğlana necə çatdırmalıyam? Allah Taala deyir, ələstəhya, həyanın ən o yüksək zirvəsində, ən yüksək həddi ilə Həzrəti Şüeybin qızı gəlir Həzrəti Musaya atasının dəvətini çatdırır və sözünü deyir. Allah Taala bir neçə ayədə qadının bu xüsusiyyətlərini bəyan edir ki, cəmiyyətdə insan necə yaşamalıdır? Qadın xeylağı cəmiyyətdə necə yaşamalıdır? Yəni, diqqət olunmalıdır ki, Allah Taala demir, qadın cəmiyyətdən təcrid olunmalıdır. Allah Taala qadını cəmiyyətdən təcrid eləmir. Qadın cəmiyyətdə yaşamalıdır. Sadəcə keyfiyyət formalaşmalıdır. Keyfiyyət necə olmalıdır? Allah Taala ayələrdə o cəmiyyətdə qadının keyfiyyəti bizim üçün bəyan olunur. Allah Taala bəyan edir ki, qadın bu keyfiyyətlərlə cəmiyyətdə öz fəaliyyətini göstərməlidir. Bir yerdə Allah Taala bəyan edir ki, "Fəla təhzənə bil qavl fəyətmə əlləzi fi qəlbihi mərəzun." Danışanda qadın cəmiyyətdə çalışmamalıdır ki, səsini nazikləşdirə. Əgər ses incələşsə deyir, fəyyətmə əlləzi fi qəlbihi mərəz. O insanlar ki, qəlbi xəstədir və xoşa gəlməyən rəzil əxlaq sahibidirlər, başqa düşüncələrə düşə bilərlər. Onun üçün deyir, qadın xeylağı cəmiyyətdə nazik səslə danışmamalıdır, incə səslə danışmamalıdır. Daha başqa bir yerdə Allah Taala buyurur ki, vəla təbərrəcinə təbərrücəl cahiliyyə. Cəmiyyətə çıxanda cahiliyyət dövründəki kimi bezənib düzənib çıxmıyız. Bezey düzey ilə cəmiyyətdə özümüzü cilvələndirib və nəzər cəlb eləmiyiz. Sizin bu bezək düzeyimiz özümüzü xüsusi bir bezəklərlə cəmiyyətdə görsənməyimiz bais olar ki, kimlərinizin fikrini özümüzə cəlb eləyəsiniz. Cahiliyyət dövründə çıxdığımız kimi siz möminlərin indi cəmiyyətə çıxmağa o keyfiyyətdə haqqımız yoxdur. İman əhli, qadın xeylağı cəmiyyəti elə görsənməlidir ki, cəmiyyətdə nəzər cəlb eləməyə özünə. Başqa bir ayədə çox diqqət olunmalıdır bu ayə. Allah Taala buyurur ki, və qul lil mu'minati yəğzuznə min əbsarihinnə və yəhfəznə furucəhunnə. Allah Taala əvvəl
Şeyx eylaqlığına öy nəsihət eləyəndən sonra ki, sən gözlü yummalısan, başı aşağı salmalısan, naməhrimə baxmamalısan, bu təkcə şeyx eylaqı üçün deyil. Bu növbəti oxuduğumuz ayədə Allah-u Teala deyir, Qul lil mu'minat yəğzuznə min əbsarihinnə. Sən müminə qadınlara dediklən, xanımlara dediklən ki, xanımlar da gözlərini yummalıdır. Xanımlar da yol gedəndə başı aşağı olmalıdır. O yan bu yana baxmamalıdırlar ki, özlərini, öz iffətlərini qoruyub saxlaya bilsinlər. Xanım cəmiyyətdə hərəkət eləyərkən fikri ancaq özündə olmalıdır. O yan bu yana baxmaqla, o yan bu yana göz gəzdirməklə başqalarını mümkündür cəlb eləyə özünə. Başqa bir ayədə Allah Taala buyurur ki, "Vəla yəzribinə bi ərculihinnə liyu'ləm ma yuxfinə min zinətihinnə." Gör, nə qədər Allah Taala incəliklərə toxunub bu ayədə. Yol gedərkən deyir, hətta əyaqlarınızı belə möhkəm yerə vırmamalısan. Qadınlar zinət olaraq topuqlarına xəlxal bağlayırdılar və bu cür nə ses çıxırdı. Yol gedər-gedə hərəkə cingilliyirdi o xalxallar. Allah Taala hətta o həddəcə qadınlara xüsusi inayət eləyib. Yəni, həqiqətdə bu göstərişlər Allah Taalanın qadınlara olan mərhəməti və diqqətinin göstəricisidir ki, gör nə həddəcə Allah Taala xanıma diqqət ayırıb və xanıma xüsusi inayət eləyib və xüsusi incəliklərlə qadının ictimaiyyətdə hərəkət və qayda qanunun keyfiyyətlərini bəyan edir ki, qadın cəmiyyətdə nə cürünə hərəkət eləməlidir. Bütün bu deyilənlərin hamısını bu bir dənə kəlmədə Allah Taala Şüeyb Peyğəmbərinin qızının ünvanında bəyan edir ki, Şüeyb Peyğəmbərin qızı yol gedirdi, cəmiyyətdə idi, amma ələstəhya, o deyilən bu oxuduğumuz ayələrdə qeyd olunan gözəllikləri ən yüksək zirvədə əməl eriyib. Mən də yenə də təkid edirəm. Yəni, bu dediklərimiz və bu oxadıqlarımız qadını cəmiyyətdən təcrid eləmir. Sadəcə, qanunun cəmiyyətdə yaşam qayda qanunu bəyan edir ki, cəmiyyətdə, ictimaiyyətdə qadın xeylağı nə cürünə gediyəl eləməlidir, nə cürünə əxlağa malik olmalıdır ki, Allah Taaladan istəyir, Allah Taala bizi İslam, Quran və din əhl-i beyt marifindən uzaq salmasın inşallah.